Bəzi vaxtlar şeytan bir vəsvəsə üçün illər zəhmət çəkir ki, səni bədbəxt edəsin. Bir vəsvəsə üçün. Yəni, bəzi vaxtlar şeytan 1000 dənə düz deyir ki, bir dənə yalan desin sənə. O qədər planlardır, ruhu da incimir insanın, ruhu. Allaha sığınmaq lazımdır. O ki, günahın astanasında suzan. Bir dənə ona yoxdur, düz. İnan Allaha ki, çox ucalırsınız. Qətiyyət vəndirimiz. O fürsətdir. O bir dənə belə yığasan, özü sıxasan ki, Allah, yox, mən bu günah eləmərəm. Onlar ki, günahla istəyirlər, xoşbəxt olsunlar. Heç vaxt xoşbəxt ola bilməyəcəklər, bədbəxt olacaqlar. Bu sözü eşidin, aldanmayın, deməyin, eşitmədik. Günahla xoşbəxt olmayacaqsan, xanım. Günahla xoşbəxt olmayacaqsan, cavan. Bədbəxt olacaqsan. Her şeyin elinden çıkacak.